My name is Intiqam. Onu daha çox gənc nəsil yaxşı tanıyır. Ən yadda qalan rolu My Name is İntiqam filmində İntiqam obrazıdır. Müşfiq Şahverdiyev hansı müğənni ilə qan qorxudu? Yumor dolu anlar, maraqlı məqamlar. Bunun qara bir dənə baş belə. Cənab Şulz ölməyib, Mikhailo ölməyib. Başım gizləndi. Başım gizləndi. Xəzər TV-də. Kartuşka düzdür, yanıb. Amma mən belə qəbuldum. Evdəkilərə salamda, qaçırmayın. Uy nana. Uy nana. Uy nana. Aaa!